Hə, artıq Tahir dostumuzdan danışdığımız kimi dedim, dedikodu olmasın deyə biraz özümdən danışım. Mən kim idim ümumiyyətlə? Həqiqətən də qurban olduğum mənə yaşatdıqlarını əslində indi başa düşürəm niyə görə yaşatdı. Çünki bir vaxtlar mənə bu istedadı verəcəkmiş və olanları danışım deyə. Çünki çox maraqlı talehim olub, çox maraqlı yaranışım olub. Özüm haqqında başlayıram. Qısa avtobioqrafiya. 1979-cu ildə Xudaverdiyevlər ailəsinin düşündüyü və qurduğu bütün xəyalları alt-üst eləyərək artıq çəki əskik boylu anadan olmuşam. Gördüyünüz kimi. Çəki bu gün sabah yoluna qoyulur. Amma boy məsələsi gördüyünüz kimi qaldı. Və əgər evlatlar, təşəkkürlər, evlatlar varsa və boy, çünki o elə bir şeydir ki, yaranışdır. Allah təala belə buyurub. Yəni elə buyurulubsa elə də olacaq. Kök soku içirtməyin uşaqları bunlar. Onlar bir iki dəfə elə belə təsəlli için verin. Çünki mən 6 ay kök sokunun sokunu çıxardıb içmişəm. Gecələr. Hətta o qədər çörək qoymurlar ki, ancaq sok, ancaq sok ki, uzan. Çünki artıq ailə də hiss edirdi ki, biraz narahatçılıq var. Dərdimi açdım, dedilər ki, budur. Bunun variantı budur. Və özüm içdim, özüm də axırda kök soku mənim beynimə o qədər təsirlədi ki, özüm tapdım onu ki, Fərda, kök boy uzatsaydı, doğuşanın balacası mənə boyda olmalı idi. Ayaqları bu boydadır. Kök boy uzatmayıb indiyə kimi. Və sonra çuğundura keçmək istəyirlər, dedim saxlayın. Çuğunduraca da ehtiyac yoxdur. Və xarakterməsində çox ciddi. Mən səhniyə niyə çıxdım? Niyə gəldim çıxdım buralara? Özüm də bilmirəm. Çünki atalarım, çox atalar sözlərindən razıyam. Amma burada məncə atalar biraz düşünülməmiş qərar veriblər. Yəni, niyyətin hara, mənzilin ora. Möhrünü vurublar. Ya, amma elə deyil. Çünki mən istəmirdim buralara gəlim. Həqiqətən arzum da olmamışdı. Çünki mənim xarakterim çox ciddidir. Bayaq da dedim. Ciddiyyəti də formalaşdırdı körpəliyimdən insanlar. Elə bir günümdən danışacağım ki, o günü hər kəs yaşayıb. 43-cü günümdən danışacağım. Və görürəm, evdə söz-söhbətlər gedir. Sizin yadınızda deyil, mənim hər şey yadındadır. Evdə söz-söhbətlər gedir ki, gələcəklər məni görməyə uzadıblar. Bələydə, soskamcadım, hamısı qızıldan, o siftə-siftə olur deyənə, birinci uşaq kimi. Yəni, hər şey əladır. Təqdimatımı gözləyirəm və elə insanlar yaxınlaşır bələyə. Sadəcə dura bilmirəm, görüşə bilmirəm. Orada bəzi məqamlar var. Amma belə sambalı saxlamışam, altdan yuxarı baxıram. Və bələyə yaxınlaşan adamlar elə hərəkətlər eləyirlər ki, şoktayam. Yəni, 45-50 yaşlı bir adam yaxınlaşdı. Bələyə belə... Özümdə düşünürəm ki, uşaq mənəm yoxsa budur. Bu niyə beləyir? Hələ biri gəlib, yaxınlaşıb elə, oğlandır, qızdır, baxaq, baxaq, nə baxaq, gözlə nə bir, nə olur, biraz normal, çünki mən görürsən ki, necə səliqəli yanaşıram sənə, eyni qarşılığını istəyirdim, vermədilər, ondan əsəbləşdim, mən artıq 3 yaşını keçəndən sonra yerimişəm, quzaqdan düşmürdüm, çox totuq-motuq uşaqıdım, get-get əzibilim çıxdı gördüyünüz kimi, totuq-motuqun da heç bir dilə, təşəkkürlər, tərcüməsi yoxdur. Axtarmıyor, çünki Azərbaycanında doğrudan elə sözlər var ki, heç bir dilə tərcüməsi yoxdur. Və sonra qonşular gəldi. Dəqiqə başı, bu gedir, o gəlir. Nə olar, Fərdanı verin, aparaq, biraz oynadaq gətirək. Əsəbləşirəm bələyin içində ki, yenə hara aparırlar məni. Fərdəyi quruş qazat deyil ki, Fərdə ilə oynayasınız. Və boyla bağlı bayaq dedim, yenidən qaydıram və bütün nəsil mənim boyumu uzatmaqla məşğuldur ki. Çünki bu da pul deyil ki, deyəsən ki, qardaşım bir bağlar, sən nə qədər imkanları olub. Bunu da ən çox deyən kimlərdir? Taksi şoförləri. Fikir vermişsiniz, bütün taksi şoförlərinin elə bir ki, əvvəli milyarder olub. Hansı taksi şoförünə taksiyə oturursan, xəta olur, sual verirsən. Yəni, biraz yol uzanan kimi. Çoxdan mı taksidəsiz dayı? Rusunu o çəkdi, verdi qırağa. Ay, dayının vaxtları var. Deyə dayın, ay, haradan hara. Və həqiqətən də mən bunu özümdə otuzdurmuşam ki, belə olacaq. Mənim də axırım ola bilsin ki, elə bir şey oldu. Çünki bu yaxında da şadlıq evlərinin birində bir pullu adamdır. Gördüm ki, nəsə belə xoş gəlmirəm, ona simpatiyası yoxdur. Dedim, indi sən mənlə belə-belə danışa bilərsən, axsaq qal. Amma vaxt gələr, mən səni Memara Cəmidən Əhməd deyə 36 manada apararam, onu da səndən danışarıq. Və ona da öz sözüm dedim. Və atamın mənə verdiyi təsəllilərdən birini deyəcəm. Hər gün zəng gəlir ki, təzə material çıxıb uşağa deyilən yatmasın. Alimlər düşünüblər, tapıblar ki, boyla bağlı və gəlir. Heç nə xeyir yoxdur və axırda mənə dedi ki, oğlum, bəlkə rəyvə sıxma, dünyanı balacalar idarə eləyirsin. Dedim, ata, mən evin içində özüm-özüm idarə eləyə bilmirəm.
Mənə boy lazımdır, boy. Brilliant da balacadır. Ay nə bilim, karatla ölçülür filan. Təəssüflər olsun ki, doğrudan da elə missiyamız buymuş. Bu günlük mənim rubrikam bitdi, amma gülüşlərimiz davam edir. Fərda Amin xüsusi olaraq gülüşür.